Gələn il Azərbaycan və İndoneziya prezidentlərinin qarşılıqlı səfərləri planlaşdırılır. Bu haqda məlumatı İndoneziya Respublikasının müstəqillik əldə etməsinin 68 illiyinin şərəfinə keçirilən tədbirdə bu ölkənin Azərbaycandakı ilk səfiri Raden Prayona Atiyanta verib. Hubungan Indonesia dan Azerbaycan sudah berlangsung. Önce Azerbaycan Prezidenti İlham Əliyevin İndoneziyaya, sonra isə İndoneziya Prezidentinin Azerbaycana səfəri baş tutacaq. Bu səfərlər gələn il həyata keçiriləcək, amma dəqiq vaxtı bilinmir. Prezidentlərin qarşılıqlı səfərləri ölkələrimiz arasında iki tərəfli əlaqələrin inkişafı üçün çox vacibdir. Politik, tapi kedua negara sudah Qeyd edək ki, 17 avqust 1945-ci ildə İndoneziyanın Milli Azadlıq Hərəkatı ölkənin müstəqilliyini əldə edib. İndoneziya Respublikasının ölkəmizdəki səfirliyi 2012-ci ildən fəaliyyətə başlayıb. Juga dalam berbagai forum internasional. İndoneziya müstəqilliyini 1945-ci ildə avqustun 17-sində müharibə yolu ilə əldə edib. Bu yüzdən də müstəqilliyimiz bizim xalq üçün çox vacibdir. İndoneziya ilə Azərbaycan arasında çox sıx əlaqələr mövcuddur. 20-dən artıqdır ki, biz dostluq əlaqələrimizi inkişaf etdiririk. Bu əlaqələr yalnız siyasi xarakter daşımır, digər sahələr də əhatə edir. İstər beynəlxalq aləmdə, istər müxtəlif forumlarda hər iki ölkə bir-birini dəstəkləyir. İki ölkə arasında əlaqələri yalnız siyasi deyil, iqtisadi və mədəni sahələrdə də inkişaf etdirmək gərəkdir. Ölkələrimiz arasında ticari əlaqələr də artıq inkişaf etməkdədir. Onun həcmi 1 milyard dolları ödüb. Ümid edirik ki, iki ölkə arasında mövcud ticarət əlaqələri 2 və 3 milyard dollara da sata bilər. Bunun üçün də əlimizdən gələni edəcəyik. İndoneziya səfirliyi olaraq məqsədlərimizdən biri də Azərbaycandakı iş adamları ilə də əlaqələri qurmaq və onları inkişaf etdirmək. Azərbaycan Dillər Universitetində İndoneziya Araşdırmalar Mərkəzi də fəaliyyət göstərir. Mərkəzin məqsədi hər iki ölkə arasında siyasi və iqtisadi əlaqələri inkişaf etdirmək üçün əsas amillərdən biridir. Qeyd edək ki, İndoneziya Cənub-Şərqi Asiyada ən böyük dövlətdir. Dünyada sahəsinə görə 16-cı yerdədir. Ən böyük adalar dövlətidir. Rəsmi statistikaya görə arxipelag 17804 adadan ibarətdir. 230 milyon əhali sayına görə dünyada Çin, Hindistan və Amerika Birləşmiş Ştatlarından sonra 4-cü yeri tutur. Dünya müsəlmanlarının əksər hissəsi də məhz bu ölkədədir. İndoneziyada 221 milyondan artıq müsəlman yaşayır. Tural Vəlimətov, Elvin Hacəliyev, Yurt Xəbər.